üstüne gölgele sürüne. Denizden gafletten görüne görüne. Aşılar ömüre kalkır tek. Dünyada bizim bu şehir. Seküler bu evler, bu yıllık divarlar bu seher. Bir yere vurulan küçeler küçeler, değiller ömürlü tükürür. Dünyada bizim bu şehir. Seheri hemişe bir gelen, semaya benzeyen geceler. Korkuram çok desen gözleyer gözleyer. Ne yakşı canupta fikirir. Dünyada bizim bu şehir. Berke sen de gidesen ha. Senle değilim gidelim ha. Geçsen yaxşıdır. Ne yaxşıdır? Korkmaz. O sana hiçbir şey diyebilmez. Selam Mereşim. Ay hoş gördük. Aleyküme selam. Değilim gidip ve git de ha. Bana ne var he? Ben seni mecbur edememiştim ki gel bir yanımda işleyesen. Özün gelme sen de. Konağımı bilir. Nah yere onu yıkandırmayı lazım değil. Ben bilirim ne diyeyim. Selam Mereşim. Selam Mereşim. Terfen görey. Sözüme kulağı az. Korkma o sana bir şey diyebilmeyeceğim. Selam Mereşim. Selam Mereşim. Tersli yereme de ha. Özün bil, burada kalsan, işler daha da kör yiyeceksin. Çek maşını dinle. Yaxşı. Selam Mereşim. Selam. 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 Selam Mereşim. Yallah. Bu 5 dolar bir yerde görəndə sən öl yer ayrılır cürrəmsinə də. Ağa bala, siz bizi neyinə bilər ya? Ana mənə bax, o bizdən böyük olsa biz özümüz gerek bu işin axırına çıxıydık. Ana bunu belə qoymaq olar. Təfavutu nədir? El ağabala da bizimkidir də. Madam gözü gəlib özü işindən camını çəkər. Buna nə olub görəsən? Aşnam heç evdən bayrə çıxmaq istəmir. Mumla. Ana deyəsən qardaşın düz deyir axı. Mən bu loranların kişiliyinə inanmıram. Ağabala bəyəm loranlıdır. Hə, lap göbeyindəndir. Mən bu tümbətünlərin arasında hələ kişi görməmişəm. Dünən yenə oradaydım. Baba, al şabı. Gəlin pivə için. Sonra verirəm. Bu saat, bu saat. Gəlminlər. Bunlara bakayım Mərəvlən. Elə bil hər gün zəhləmi tökən bunlar deyildi. Bugün heç əndə vermədə dolanmırlar. Bunların hamısı mənə borçludur. Bu da yaxşılığın axırı. Bura bax, ay uşaqlar! Gəlin pivə içində qonaq eləyirəm. Yaxşı, neyliyik? İşi ağız açır, yaxşıdır. Necə olsa böyüdür bizə. Gəlirik, gəlirik bu saat. Ala, mən gəlmirəm. Gidək bir daha pivədə dətdə içək. Ola! Ola, sen bizim şairə bax, ola! Uşaqlar yaman kör hanımlar. Nə qorxdum var, nə utandım. Gərək bir də danışaq onunla. Amma nə candılar. Mən bunu belə qoya bilmərəm. O yanına salıb gündə birini gətirəcək. Bizim ana bazılarımız da baxacaqlar. Ay, sən də ağıl eləmə. Görmüsən, qəşən qızdılar və salam. Nə olsun, amma bura bax, avru hayat yaxşı, bax. Salam, Mələk. Salam, Mələk. Salam, Mələk.
Öz aramızı mən ölüm. Anam bacım olsunlar. Viş ilə də viş edilər, hə? Qənfet kimi, qədək canı. Ana Cahan gir. Sonra vaxtın olsa bir bura gələrsən. Yaxşı. Ağabala gəlib şahla. Çoxdan. Buyurun. Ay, ah, oturma. Ay, şeytan. Gözlərini bərəldib nə bizə baxırdılar? Elə bil qız zat görmüyüblər. Başa düşmürəm. Siz bu küçədə necə yaşayırsınız? Nə düşmüşsə üstümə. Həyəti də, küçəni də bu yaxınlarda çəkəcəklər, lap az qalıb. O ki, qaldı qız görmüyüblər məsələsində, bəlkə elə doğrudan da görmüyüblər. Baş kəsəndilər. Ələxsus biri vardı aralarında, bığlı, gözləri ilə yirdi məni. Burada hamımız bığ saxlayırıq, hamımız da baş yəsəni. Yaxşı, aclığınız yoxdur, yoxsa elə meyvə ilə keçinəcəksiniz? Meyvə də olar. Bax, sən deyirsən ki, onların hamısı baş yəsəndilər. Yox, düzdür. Onlar çox yaxşı, bacarılı olandılar, zəhmətkeşdilər. Vallah gözəl insandılar, əməksevər, işlək, əxlaqlı. Əgər sən namuslu adamdan yazmaq istəyirsənsə, gərək hökm onlardan yazasın. Yenə başladın, daha səni saxlamaq olmayacaq. Mən sizə sübut eləyərəm ki, mən haqlıyam. Qorxuram bugün burada elə bir əhvalat baş versin ki, bir də ömrünüzdə görə bilməyəsiniz. Məsələ belədir. Ağabalanı, babaşın bacısının ərini bugün qazamatdan buraxıblar. 5 il idi ki, burada yox idi. Bu müddət ərzində onun arvadı gələndə sizə göstərdim, ha, həmin səfərlərdən bir uşaq doğub. Piştaxtanın arxasında yanan qadına fikir verin. Həmin Ağabalanın arvadıdır. Hamı elə güman eləyirdi ki, Ağabala gec qayıdacaq. Axı, ona 10 il iş vermişlər, o kimi isə maşınla basmışdı. Amma o vaxtından tez qayıdıb gəldi, qorxuram ki, bugün dava salsın. Necə yəni dava salsın? İndi baxıb görərik. Sən nə danışırsan? Dəli olmasan, milisə zəng vur. Tutaq ki, elə milisədən gəldilər. Nə sübut eləyəcəklər ki? Bir də bizim öz milisənerimiz var, Mustafa dayı. Rəkiz bir yana gir, madək. Yakın gelme diyorum sana. Yakın gelme. Yakın gelme diyorum. Bende ne dansı var? Git arkadınla dans. Yakın gelme diyorum sana. Balalarımı yetim koyma. Yakın gelme diyorum. Para kaçırsan. Cemaat bize bakır. Ayıp değil. Sen öylesen! Yakın gelme Dilan! Yakın... Yakın gelme! Ara izler! Yakın gelme Dilan!
Ver bura pulu! Bura sana! Ben, da! He bak, bu uşağın ahırı ne olacak? Onlar kimi bandit olacak? Yaşı gidek, böyle sohbetlerin yeri değil. On da ahırından gözüm su içmir. Her şey yüreğe salma, keçip gider. Söhbet ile göre Loran'a seferini neyle kurtardın? He, dünen yine oradaydım ahı. He, koymuşum üstüne saatte 80-90-100. Saatten sonra oradaydım. Girdim çayhanıya, iki stakan entide çay vurdum. Nuş. Durdum ayağa dedim. Haraba Loran'da çevirmalı bir tane de kişi yoktu. Kimin sözü var çıksın kabağıma? Ona cıngıllarını da çıkarmadılar. Çalıma tesadüf. Birileri soğumuşlar karınlarına. Ben de ne sene ne mene durdum oturdum başına. Akşam saat 10'da garajdaydım. Aferin, Modre'ye başında geldi. He, sağ ol. Yakışayım, sağ olun. Sağ ol. Sağ ol kardeşim. Sağ ol. Mahmud işe gelmişsin ha? Gelirim. Otur yaparım seni. Davay. Haa, biz Ağabalı'ya ne deyirsen? Bu da senin Loran'ın. Ağabala kişiliği. Evi yok, gelen defa gelen de diyelim ki Loran'da bir tane kişi vardı. Onu tutula basılardı ama. Ana Mahmud, ana Mahmud, gene ne kadu? Murat, bir bana zahmet çek. Ay, kuruşma. Sabah şiriysen Murat. Nece beyim? İşten gelende meğer için bir restoran getirersen, yakışı. Yakışı. Senin bir balaca işin var Murat. Bilirsen, senin de, ailenizin de hürmeti benim için birincidir. Solmaz kimi kızı vermiş bana. Dünyada bundan artık meğer için hiçbir şey olabilmez. Özün de bilirsen de, daima Hasan'ın adını tayin ediyorum ha. Başa düşürem, cavan kızdı. İki noya da gitmek istiyor. Tiyatra da gitmek istiyor. Oğlanlı kızlı bir yerde okuyorlar da talebe de filan peşmak. Ne filan peşmak? Açık danış ben de başa düşümde. İki gün bundan kabak onu görürüm kinoda bir oğlanla. Oğlan hiç. Balaca bir şeydi, ağzından sütü geldi. Özet dört göz. Mesela onda diyor. Mesela onda dedi ki, ahı ben Hasan kimi vahşi zat diyorum ahı. Birden onları bir yerde gördüler onda ne olsun. Başa düşsem Murat, bizim hiçbirimize yaramaz. Ben ona göre diyorum ki, cemaat söz çıkarar. Sonra gel bu dedikodunun kabağını al görüm nece alırsan. Senin için de, benim için de yakışı düşmez ahı Murat, başa düşürsen. Hatır Cemal, onun başına ben bir oynasayım ki. Özüm bilirsen de okumuş kız. Bilirim okumuş kız diye. Ama ben diyorum ki de, tek başkaları bir şey görür. Korkma görmezler, bu saat gelip danışarım onunla. Sabir. Gelirim. Solmaz anı. Solmaz'ı neyin sen? Ders okuyor. Ne olur be, koy dersini okusun da. Solmaz yine kinoa gidilmiş bir dört gözlüğüyle. Kim görür? Tofik görür. Tofik. Danışmak isterim onunla. Sen karışma, ben özüm onunla danışarım. Bak, güya senin danışmağından bir şey çıkacak. Maşallah, hamısı okumuş olun benim için. Özüm dersini vereceğim onun. Ne diyeceksen ona? Eşiler senin de. Ne diyeceksen? Ben bilmem bu karabanın bir böğüğü var ya yok. Salam. Kızım. Ay balam, o kabları apar içeri. Murat indi dersini verecek. Bilirim ne için. Uşaklarla kinoya gitmişsen Tofik de bizi görüp. Ha, ince dedi bana. Ne garip adamdı. Özü bizimleydi, gülürdü, zarafatlaşırdı. Ama indi dalınca danışır. Tofi sana tesadüfen görür. Ne olsun ki? Tesadüfen görüp, sonra da bizimle olup. Yakşı bes o dört gözlü kimdi? Bizim grupanın sınıf komu. Kulağı as bana bacım. Ben elimden gelen eğilirim ki sen de, o da okuyup adam olasız. Ama daha demi bilir ki okuya okuya namusunu da etir, vicdanını da. Yakşı ki seni Tofi gözü görüp. Birden ayrıldım göreydi bes onda. Ben ne diyeyim ki? Bes benim bir defa kinoya gitmeye ihtiyarım yoktu. Onun özünü ele hemşe tinde görersen dayanıp uşaklarla lakırtı vurur. Ben gere ele hemşe evde oturan. Evlenerse onda bir yerde kinoa da gidersiz. Onda ben karışmarım. Ama ne kadar ki bu evde yaşayırsan gerek böyle diyene kulak asılsan. Yakşı bestir, özün her şeyi başa düşürsen uşak değilsin ki. Yakşı. Sen ki ona böyle hürmet edirsen. Bes niye ona sana hürmet edir, ne de senin bacına? Avaraçılıktan da ki el çekmir. Şehirde işe düzelip,
Rayonlara gidip göllerden, çaylardan torpaq getireceği laboratoriya analiz için. Murat, sabir bəsdir! والنجم والشجر يسجدون والسماء رفعها ووزع الميزان إلا تطف في الميزان وأقيم الوزن بالقسط ولا تكسر الميزان والأرض وزاها للأنام فيها فاشية والنخل ذات الإكمام والخبز العصر والريحان تبعي خلق الإنسان من سلسال كالفخار وخلق الجان من مورج من نار فبأي آلاء ربكما جذبان رب المشرقين ورب المغربين فبأي آلاء ربكما جذبان مرج البحرين يلتقيان بينهما برزخ لا يبغيان فبأي آلاء ربكما جذبان يخرج منهما لؤلؤ والمرجان وله الجوار من شاط في البحر كالأعلام فبأي آلاء Gördün yazığın axırı necə oldu? Allah ona rəhmət eləsin. Vaxtında məsləhətimizə qulaq asmadı. Necə ki sən asmırsan. Qulaq. Sənin də axırın belə olacaq, görəm. Axı, nə üçün heç kəs məni anlamaq istəmir, sən də həmçinin. Mən bu qızlarla bir yerdə işləyirəm. İş üçün bizə gəlirlər. Başa düşün, işdən savayı heç bir şeylə məşğul olmuruq. Başa düşəmirəm ki, sənin atan buna necə davam gətirir. Özün kömək. O ki, qaldı bir yerdə işlər görməyinizə. Onu da bilirik, uşaq da öyrük. Yaxşı, daha kifayət qurtar görək. Manatın yok değil. Bu saat. Ay seni çok sağ ol. Birce pensiye çıksaydım hiç derdim olmazdı. Tofi'yi görmemişsin. Yok görmedim. Ah eve niye getirirsen? He? Ama bir ter başın girir de. Eli beni götür, benim de tanışım var. Biləcəkdə qanduktur işləyir. Çox yaxşı arvad, elə yeri mən də gətirmir, hə? Ya Muradı götür, güya onun adamı yoxdur. Yaxşı, yaxşı, daha eləmərəm, qurtar görək də. Mən mafəni Mustafa'dan alım, sən Tofiq idin. Yaxşı. Özünü əziyyətə salma. Zərəl yoxdur, elə indicə götürmüşəm. Çoxdan aparsan, hə, keç bu yanı. Tofiq görməmsən? Özü gicliyə qoyma. Atamın oğlu deyilən burundan tökməsən bunları. Yaxşısı budur, qulaq as mənə. Daha lab zəhləmi tökmüşsü. Səni rədd eləmək üçün. Bax, kifayət qədər materialımız da var. Oluran əhvalatına görə də 15 sutqon var, lap arxayın ola bilərsən. Ha, burada az yığmış əlinizdən ki, indi də gedib Lorana dadanmışsınız. Aa, bu boyda şəhərə azlıq elirsən, hə? Heç olmasa atoğun adından utan. Bura bax, atamla işin olmasın. Bir de senin ne ihtiyarın var ki, beni hiç ne iste tutmasan ha? Axı ben ne iyilemişim, ne iyilemişim? Kışkırma. 15 sutka yatarsan, onda bilersen ne iyilemişsin. Özün de boğazını yırtma. Boğaz benim de özüm bilerem. Axı ben ne iyilemişim, ne iyilemişim? Birincisi, seni heyvanxanadan kovandan sonra harada işleyirsin? Eh, işleyirəm. Bu da benim süpür efkan, buyur. Bak bak, geç yeri ver. Baş. Gözüm üstte. Bak bak bak. Xahiş edirəm, mən ölüm oldum, mən ölüm oldum, oxuy, oxuy, oxuy. Yaxşı, tutaq ki belədir, özü ki apara bilmirsən. Bax, bunu əvvəl-axır sənə başa salacağım. Yox, başa salacağım. Yox, deyək görüm, sənin nə ixtiyarın var ki, məni üstün getirmişsən bura, didə, didə. Bura bax, məni özümdən çıxartma. Göstərərəm sənə ixtiyarımı, yığmışsız məni boğaza. Dünən səfər əlini öldürüblər, mən düşmüşəm işə, mən töhmət almışam. Bunu mənə nə daxlı var, hə? Hamının yerinə gələ-gələ, mən cavab verəm. Lazım gəlsə cavab verərsən, Lapoyana gedərsən. Dünən də Lorandan ərzə almışam. Nə ərzi? Nə ərzi? Tüpürüm o ərziyə. Nişanlı adamam, sən də məni günahkar kimi tutub salmışsan bura. Kimsi çayın ərzində üç dəfə gəlib Lorana, girib çayxanaya, rayon mərkəzində ağzından gələni deyib cəmaata. Yaxşı, bunun üçün mən neyim, hə? Mən neyim, qardaşım, mən neyim? Bura bax, bu ya sənsən ya da sənin dostlarından biri. Düdük. Nə yazırsan?
15 sutka yazıram, senin için. Niye göre he? Öyle ona göre, Loran'a göre. Vicdanın olsa da vicdanın olsun, hiç nesinde tutup getirmişsen beni buraya, şimdi de boynuma iş koysan he. Yakşı, de görüm kim gidmiş Loran'a. Ne bileyim? Demeli sen özün gidmişsen Loran'a. Vessalam, öyle böyle de yazarık. Ben öyle bağlı, sen benim canım. Başüstü. Tezece düzelmişti işe. Evlenme istedi, toy hazırlaştı, işe düştü de. Solmaz bilse yakşı olur. Cangir, Cangir, buna bak! Mustafa da söz saklayan değil. Yayacak hamiye. Lan Murat, ben onun dersini vermişim ki dilini ağzında sağlasın. Lan şahsan! Nasıl orada ne diyeceğim? Bir ses taparız. Ha, çattı. Şey, gel. Yakşı, gelin şu. Hop. Siz burada gözleyin, ben bu saat gelirim. Murat, bu fintifül işten bize bir kömeğe değecek yani. Yok hala, ben ölüm. Halloveç onun yüzüne de bakmayacak. Boş yere vakit sürürük. Bravo. Ben ölüm, daha onların taraflarda görünüp eleme. Özün görürsen de, vakti vakti öl. Sonra işe düşersin. Görürsen ne de kişileri var oranın. Sen öl. Ağzımdan çıkan demişem, biri de cevabını vermiyor. Ama indi dalımıza erzi gönderler, pay attı ondan sen. O diye çıktılar. Onu ne kömeli eliye bilirim. Hele onu demirəm ki az nefte getmeliyim Cahangir. Ne işi? Yine materyalımı batırdı. İndi de deyir ki nefçilerden bir şey yaz. Onda işler düzeldi. Bak o oğlanı görsen solda dünyanın meşhur nefçidir Murat Eyvazov. Elə ondan yazarsın. Ama Rana sana alasa ne xahiş ayıram, beni onların yanına pis vəziyyətdə koyma, ne olar? Onsuz da ben hiçbir şey eleyebilmeyeceğim. Niye eleyebilmirsin? Hele orada fikirleşip bir şey taparız. Senden xahiş edirəm Rana. He, yaxşı, koy sumkamı götürmeyelim. Arkayın olun. Salam kardeşim. Salam kardeşlerim, salam. Salam, salam. Necə oldu bıraktılar seni? Salam. Bu nedir? Kesin buradan, kesin buradan. Городской совет города сообщает вам, что 20 июля 1968 года состоится открытие памятника на могилу славного сына азербайджанского народа Аскерова. Командующий группой войск, освободивший нас от немецкого фашистского оккупанта, городской совет депутатов трудящихся общественной организации города приглашают вас приехать к нам в город для участия в торжествах. Говорисан, да? Недеды, кардеши, ва, недеды, а? Сиз Аскеровын оглусу? Конечно, менем, да, албетти. А, бу мектуб гирди канамын арасын. Sen nasıl yoksa 15 sıka basmıştım, elime girmiştim. Yok ana! Kardeşler, üç gündü geldi be, üç gündü geldi. Ben vakti eleyebilmem, size göstereyim ki okuyasız. Ama Arif adamdı o, mektubu gören kim başa düştü ki benden el çekse yakışıdır. Hadi ne diyor, ne diyor? Başlayayım ben. Ben gedim de, her şey ben size derdim. Bir damcı gözle bir yerde gideriz, sağollaşıp kaydıram. Ha, zarafat elemirdim, o oğlan hakkında yazsan hiç töpüsü olmaz, o oradan da nefçidir. Bes harada işleyir, hansı idareye bakış? Yan bu saat, Murat! Murat, bu kız jurnalist, yazıcıdır. Gazete nefçiler hakkında bir şey yazmalıdır. Belki kömeği eləyəsən ona. Mədənini bir qadam göstərəsən, özün hakkında bir kəlmə deyəsən. Mənim ixtiyarım yoxdur. Gələk mütləq yuxarıdan icazə alma. İcazə alırıq da, arxayın ol, ona var ki. Haa, şükür Allah'a işin düzəldi qardaşım. Mən də qaçım, bir adamın yanına yedməliyəm, burada yaxında olur. Deyirlər, pakrişka var onda, xudafiz. Bura bak! Akşam evde olacağı da, vaktin olsa bir gelersen. Gelerim. Murat. Yakşı, gideceksin oraya. Ben ne hayda, sen ne hayda, rahmetliğin or rahmetliğin. Gerek mütlek gidesen. Geçsen söz söhbet, bir defalık kesiler. Hansı pulundan gedim he? Ben veririm. Ara oraya gelmeye bir sene kadar pul lazımdı. Dünyanın o başıdı. Ara, orası sen için merdekandı, pizza onadı, neydi sen için he kardeşim? Torpağı getirdim her için. Getirmişim, evdedir. Evdedir? Ev yoktu bu sabah.
kömək elə mənə. Gecikirəm, kömək elə. Gərək bunları dünən aparaydım, gecikmişəm. 150 mat bəs eləyər. Nə biləm, ay Murad, bilirsən, gərək təyərlə uçam, vaxtı az qalıb. 10 gün qalacağım orada, qalacağım. Daha dilənçi kimi yaşaya bilmərəm ki. Hala, bir də onlar hələ bilir, mən də böyük adamcadam. Sən hələ, sən hələ, sən. Niyə axı dilənçi kimi? Bilet 50 matdan baha olmayacaq ki. 50 manat? Ola bilər. Bir də ki, Murad, sənin fikrin o bizim müsəlman yaslarına gedməsin, ey. İçki filan olmur. Onlarda başqa cürdür, sən ö. Uruslarda başqa cürdür. Onların yasında vur ki vurasan, vur ki vurasan. Hala xəbərin yoxdur. Bir dəfə bu Rusların məclisində oldum. Stol üstündə nə yoxdur, ay Murad? Arağından tutmuş təzə pivəsinə kimi, hamısı. Bilirsən, Murad, zamanə pisdir. Bir də mən də onları qonaq eləməli oldum. Başa düşürsən, neyliyim? Amma mən istəyirəm ki, sən gedəsən. Necə olsa sənin borcudur. Bir də qoy hamı görsün ki, sənin atan kim olur. Bilirsən nə var? Vallah, sənin də yanında xəcalət çəkirəm. Neyliyim? Bir də bu üstü başına hara gedirmək, hara gedirmək. Oraya getsən də, getməsən də, əvvəl atı sənə kostüm almalıyım. Əsgərov sağ kənarını hücuma keçirək, cərmə meydançasına çıxır, hamını alladır, afərin Tofiq! Qarşısında yalnız qəşəng bir qız var, səndiş nedir? Əcda ki bu qıza olsun deyir, ay sən özən qız aradan Yatdan çıxartma. Hələlik. Sizdən yaran olma. Hələlik, sağ ol. Tez qayıt, yuvanma çox. Bir şey lazım olsa xəbər edərsən. Əlbəttə, bəs necə, arxayın ol. Hələ, tez ol! Çamadan qaldı. Hələlik, sağ ol! Qazırıq, balta sallayırıq, daha nə bilim nə. Hamı nə eləyir, biz də ondan. Amma ola bilirsin, biraz da artıq. Amma bizim usta da bir dənədir. Hırışqan eləyirsiniz? Yox canım, doğrudan da bizim usta qeyri-adi adamdır. Cihazsız-zatsı hiss eləyir ki, 3-4 kilometrlikdə balta hansı sıxurdan keçir. Qəribə hissiyyatı var, bütün prosesi əzbər bilir. Necə? Hərdə oxuyur. Heç hərdə. Mən bilən cəmin 5-6 sinif qutarıb. Atası öləndən işləyir, 16 yaşından. Qardaşını oxutdurub, bacısını oxutdurub, amma özünün oxumağa imkanı olmayıb. Thank you.
Akşama yakın hazır olacak. Eğer çinmek istiyorsanız indi asıl vaxtı. Çinmek olar, sonra size söz gelmez ki. Gelmez, direkt icaza veririm. Ama çinmek putaran kimi getirseniz yaxşıdır. Çok sağ olun. Onda koyun evvelce bakayım görüm uşaqlar neyle meşgulurlar. Sonra çimerim. Ha, ne oldu? Deyesen düzelir. Ama yaman çatın. Mən oğlum, biraz da döz, daha keçir. Ne bileyim, bütəri olamı onunla danışan. Ama maşallah sen dilden qoraqsan. Biraz onunla buralarda gəzilerek tez çıxıb geçsin buradan. Deyersen akşam tufan olacak. Yaxşı neylik? Canımı koymuşam senin yolunda. Yaxşı. Bırama. Birden istedi ki, ben de onunla çimim. Yaxşısı bu da lazımdır. Feyzullah bilsem, mənə birtəhər eləyər. Mən nasıldı be ya? Birden başladı təkid eləməyə. Onda necə olsun? Nə deyirəm ki? Amma tez. Amma öz aramız deyim. Seninle yaman maraqlanır. Deyir, tanıyır seni. Ona göre gəlib bura. Ha, bir dəfə görüb mən. Ora bak, diplomu cibinde, ağlı başında. Kanını karalama, her şey düzelecek. Uşak olma. Ay, ha, sen de söz dedin. Yatanda da yakın yuxusunda görür ki, benim yerime koyular. Ay seni. Bir bak. Feyzullah ebesi başında yumurta sındıracak. Belesi için adamlar canını verer. Gör ne güzel kızdır. Öyle bir kinodur. Adam elin kino. Ha, bravo, yakışıdır. Sonra öyle bilen ki ona tamaşa elemeye yarışmışım. Semyon, gittik. Ümumiyyətlə, mən sizin vaxtınızı çox almayacağım. Ne gizlədim, mən sizin haqqınızda məqalə yazmaq istəyirəm. Bunun üçün de siz mənlə açıq danışmalısınız. Sizin küçədə baş verən o əhvalata necə baxırsınız? O kişinin ölümünü deyirəm. Hə, yaxşı, onda gəlin məsələni ayrı cür qoyaq. Sizcə o öldürən haqlıydı? Adı nə oldu onun? Ağabala. Hə, Ağabala, haqlıydı? Yox, o canıdır. Qatildir də. Geçmişin qalaldı. Əlbəttə elədir. Yaxşı, siz özünüz Ağabala kimi eləyə bilərdiniz. Yox. Amma Səfərəli də haqqı döyüldü. Bilir də axı, baba Şağıldan kəndi. Ağabala da qazamaqdadır. Görürsünüz, bunlardan istifadə elədi də. Elədir, sözünüzdə həqiqət var. Amma hər cür konflikti belə vəhşicəsinə həll eləmək olmaz axı. Nə bilim? Yaxşı. Öz işiniz haqqında maraqlı bir şey danışa bilərsiniz. Deyin, heç yanınıza dolmayıb sizin mədəndə. Yox. Bəs avariya filan, bir hadisə, yəni heç bir şey olmuyor. Yox, olmuyor. İcazə ver. Dənizdə də heç kəs batmıyor. Deyəsən yadıma gəlir. Bizim uşaqlardan biri düşmüşdü dənizə. Qazmaçı idi. Nə oldu, batdı? Yox, çıxartdılar. Özü də mənim bir qadımla döyüldü. Yaxşı, deyə bilərsinizmi, babaş nədən dəli olur? Anadan gəlmədi. Xeyr, müharibədən sonra dəli olur.
Bizim küçüde ondan kabak hiç kez şoförlüğü gelememişti. Birinci şoförlüğü. Ama başından yaralandan sonra hekimler ona şoförlüğü işini qadağan elediler. Ona göre de havalanıb. Bəs Tofiq, Əsgərovun oğlu, o neyle məşğul? O da şoförlüğü ama signallar qadağan olandan sonra ayrı işe geçti. Deyir ki, bir adam ki istediği vaxt signal verə bilmədi, ondan nə şoför olabilir? Sizden bir söz soruşmaq olar. Buyurun. Tofiq'in atası hakkında yaza bilirsiniz. Özünü de orası çağırırlar. Hörmət edirlər onu. O gün ben de elə bu barədə fikirləşmişdim. Ama için anmağım gelmirdi ki, ora gedəcək. Getdi. Elə şey olar. Borcu da. Elimden gelen eləyəcəyim. Mənə elə gəlir ki, çap eləyərlər. Sağ ol. Siz de sağ olun. Çok sağ ol. Təəssüratım o qədərdir ki. Товарищи, разрешите митинг, посвященный 25-летию освобождения нашего города от немецко-фашистских захватчиков и открытию памятника гвардии-полковнику, герою Советского Союза Джафар Рустам Оглы Аскерову считать открытым! Среди нас присутствует дорогой гость, сын погибшего Аскерова, приехавший почтить память отца. Товарищи, это придает нашему торжеству особую значительность, особый смысл. И прежде чем мы откроем памятник, разрешите предоставить слово Тофику Аскерову. Браты и сестры, я плохо говорю по-русски, но 2-3 слова хочу сказать от своего сердца. Когда я был малыш, отец погибнул. Тогда я был совсем маленький. Но мне много раз сказали, что он хороший человек. Теперь это я своими глазами вижу. Проклятая война. Погибнул много отец. Тоже хорошие люди. Тоже хорошие люди. Мы их дети должны помнить наш отец, мать, который за нас дали своего жизни, чтобы мы хорошо жили. Да здравствуй, великая победа над фашизмом!
Спасибо, спасибо, Маша. Позвольте, товарищи, разрешите. Обязательно, спасибо. Я вас прошу, придите к нам в школу, пожалуйста. Скажите ребятам о Баку, об отце. Спасибо, спасибо. Когда вы придете? Спасибо, Маша. Чок салон. Да, да, сегодня 6 часов придут в школу. Некогда, в 6 часов банкет. А завтра вы сможете? Завтра он едет на хлеб завод. Перейдут. Тогда, когда? Спасибо, Маша, спасибо. Да, завтра в 7 часов гостиницы. Хорошо, я слышу. Водитель, başına. Mən bütün ömrümü, günümü verdim sizə. Nə faydayı, nə faydayı? Nə bir özünə həsrət qalıb öləcək. Hər gün toy, tam evlənir. Kasıbı da, dönətçi də. Gök çəkili küsülü. Murat'dan görəsən. Ay Mənsuqə bacı. Mən dənə onu deyirəm də. Hə. Deyirəm, ay balam, gəl səni evləndirəm. Deyir istəmirəm. Deyirəm yaxşı. Özün gedib halal süd əmmişin birini tap verir. Yine deyir istemem. Ey alem öğlenir. Elbette öğlenir. Hı, kohum, erlebe, ey zen yoldaşları. Birce bu kalır. Yakşı da ana, yakşı. Allah kerim de evlenmem de. Hadi re, gidin. Bəh, bugün rahmetli Mecidin bağlısına rast gelmiş. Hadi bana çıkar mı deyirəm? Durur, dayanır. Oğlanlarından, nevesinden de açır. Küçük oğlunu da öğlendirir. Açıyor. Davada karnın değil. Bendin yoktu. İşin yoktu sen. Beni soruşan olmayıp ki. Yok. Bilir sen ayırdıkları ne şimdi de. Sen de evvel ahır oğul uşak sahibi olmalısan ya yok. Maşallah, yakşı maaş alırsa. Ne lazım da her şeyi senin için almışam. Laf toyunu bugün edeyim. Yakşı ana, yakşı. Allah kerim de evlen. Allah ağzından eşitsin. Senden hareket, menden bereket değil kadar. Ay oğul, bir terpen de, bir terpen de. Maşallah, büyük oğlan olmuşsan, bir defa da onun sözüne kulak asla, ay oğul. Böyük sözüne kulak asmak bizim borcumuzdur. Sen diyen düzdü, sen sirkenin ne canı, o vakta canı kızlar kart yiyecek. Bunlar düz diye, sen diyen vaktler çoktan geçiyor. Ne kovum ağrıda? İndiki zamanda, birbirlerinin hoşuna geldiler, sabaha günü toy edirler ve selam. 2 aydan sonra boşanırlar. Adam berelerin ağzını olsun ey. Kız gereği yakşı yerden olsun. Halal süt emmiş olsun. Solmaz anı. Kütüphaneye gidip derslerini hazırlan. Bir kız var hoşum gelir. Kaşen kız. Kimlerdendi? Sen tanımazsın. Yazışıdım. Birden bizim o Cihangir'in curularından olar ha. Biz fikirleşme onun hakkında. Yakşı kız. Daha ne fikirleşmek? Bir kız ki subay kişinin önüne ayak açtı. 12 daha fikirleşmeyden geçip. Adı biz demirsen ki bu koğunun koşu ne diye? He? Ah sakal, kara sakal ne diye? Demezler ki Murat'tan kabak Cihangir'in de min oyundan çıkıp. Bak sana deyirəm, o ne çər bu harabaya ayak bassa, günü bir saatte bu evde kalan deyirəm. Bu rüsvayçılığı ben götürebilmərəm bala, götürebilmərəm bu rüsvayçılığı. Oxu bunu, ne istəyirlər gör, ben hiçbir şey başa düşmürəm. Oxumuş Ömeş, məsələ yoğunlaşır deyəsin ha? Ay Mustafa, Allah mənə qərim olsun, eğer mən o gazetleri alıp çürmürsən. Akşı ne kadar gazete okumak olan, at onları bir kenara. Akşı dur gel eve de, akşı beni doluyumsa. Gelirim. Ay başıma kız, dur gel. Gelirim.
mən də okumuşam, ancaq nə demək istədiklərini bilmirəm. Başqa bir şey yoxdur, aydın məsələdir. Mustafa! 12 mən haqqı! Nə eti təkim sizmə özümü yandırmasam ha! Atamın qızı deyirəm! Öksüdür gəl evə də! Dur gəl də! Tümbət, nə olur, tümbət! İşdə Xəllov, evdə də bu. Mənim günüm ilk günüdür. Yaxşı xudasına getdim. Salam İbrahim dayı, keyfiniz necədir? Salam, salam, çox sağ ol, yaxşıyım. Görəsən, Cahangir evdədir. Gərək ki, evdədir. Nəsə gündür görmürəm səni. Gəlib eləmirsən, xeyr ola. Mənsurəni görürəm. Sabiri də görürəm. Sormaz da ki, maşallah, böyüdücə lap yaxşı qız olur. İşdən baş ayılır bəyəm, özünüz bilirsiniz də, dənizdir, mədəndir. Hə, işin gücün necədir? O təzə mühəndis toxunu beləmir ki sən? Yoo, işləyir özü üçün də. Planı verirəm, gecə gündüz işləyirəm. Savadım da olmasam, canımı qoymuşam da. Əlbəttə, əlbəttə, gör bir haçandan işləyirsən, zarafat deyil. Sən buranı yenə təmizləməmsən. Axı, 100 dəfə sənə mən tapşırmışam. Sən bir yuxarı çıx. Sənin göy başı onu oyun getirəcəyəm. Niyə buranı təmizləməmsən, məni bir abirləyirsən? Ha, Murar. Salam. Salam. Xoş gəlmişsən, geç içəriyə. Neçə gündür haradasan? Görsənmirsən? 4 gündür mədəndəydim, o günkü sərəs gəldim kişidə, elə o gündən oradaydım. Tufan da çıxa bilmədim. Rəna səni xəbər alırdı. Nəsə başa düşməyib sizin o neft işlərindən. Qarpız var, yemiş var, nə istəyirsən? Bəli, canıcın, heç istəmirəm, bu saat yemişəm. Elə bir dəqiqə gəlmişəm, səninlə bir balaz işim var. Elə həmişə işin olana gəlirsən, bəh. Cahangir, sən də mənim qardaşım. Yərə ikinci misin, açığını deyəsən mənə. Bəs necə, əlbəttə? Heç bilməm, nədən başlayam. Mən olum, düzünü de. Rəhənan anasının aramda bir şey var. Bilirsən Murad, elə şeylər var ki, adam eş doğma qardaşına da deyilir. Yox, sən məni düz başa düş, Murad. Vallah, bilirsən, bizim aramızda heç bir şey olmuyor, biz onun yoldaşıq. İnan mənə. Mən ona evlənmək istəyirəm. Ona görə soruş. Məni tək sən başa düşə bilərsən, Cahangir. Özün deyirsən ki, yoldaşsız. Anam deyir ki, gəzəyən qızdır, ondan sənə arvad olmaz. Sən lazım olsa deyə bilərsən belə döyü. Niyə deyə bilmirəm? Hər şey demək olar. Amma heç bilmirəm, bu məsələnin xeyrini olar ya yox. Sən anan tərs adamdır, sən bunu bilirsən, ömründə razı olmaz bu işə. Qonşular da yaddan çıxarma, gərək onda baş gedib gedəsən bu şəhərdən. Çünki onlar ömürlərinin axırından deyəcəklər ki, Murad Cahangirlə gəzən qızı alıb. Sən bu cəmadı yaxşı tanıyırsan. Anam da elə belə deyir. Qonşular, qovma qərəbə. Nə bilim Cahangir? Məni düz başa düş, Murad. Mən belə düşünmürəm, rəzi bir. Gəzib? Şəhərdə böyümüş qız deyil, gör neçə ildə işləyir. Elə bilirsən, indiyəcən heç kəs xoşuna gəlməyib onu. Bəlkə danışım onunla, özündən öyrənəm hər şey. Valla, özüm bilən yaxşıdır, amma mən məsləhət görmürəm. Yaxşı, çox sağ ol. Hələlik. Murad, mən deyənə qulaq as, zərər görməzsən. Alo? Rəna, mənə qulaq as. Bu saat Murad yanımda idi. Sən onu tanıyırsan, mənim qonşumdur. Deyir ki, səni almaq istəyir, eşidirsən? Yox, elə şey ola bilməz. Lap yaxşı ola bilər. Mən əlimdən gələn elədim, amma inanmıram ki, sözümə qulaq alsan. Cahangir, qurban kəsin, bəs neyniyək? Elə bircə bu qalmışdı mənim üçün. Yenə nə olub ki? Redaktor deyir ki, bir o qalmışdı ki, qatillər haqqında da başlayaq o çərklər verməyə. Başa salıram ki, qatil tamam başqa adamdır. O özü hörmətli nefçidir. O ölüm əhvatı bir növ ekspozisiyadır. Mən şəxsiyyətin haçalanması məsələsini qoyuram. İşdə bir adamdır, evdə ayrı adam. Bunu analiz eləmək lazımdır. Yox, deyir. Sən gəl, malı-malı qatma mənim üçün. Yaxşı nefçidirsə, yaz onun işindən, zəhmətindən. Şəxsi həyatını qurdalamaq lazım deyil. Və bu qəbildən sözlər. Yaxşı, Cahangir. Deyirsən, indi mən evdən çıxım gedim, hə? Yox, inanmıram ki, ürək əliyib qalsın yuxarı.
Zəng elədim ki, sən xəbərdar olasan. Yaxşı, nə olar? Bugün də otururam evdə. Gərək bağışlayasan da, işə saldım səni. Yaxşı, yaxşı, boş sözdür. Bir şey olsa zəng vururam sənə. Arxayın ol, sağ ol. Чего, дорогая, чего на улице? А чего на улице? Косись хорошо, да? На улице злой язык будет говорить о тебе, злой глаза будет тебе видеть. А, вот о чем ты беспокоишься. Конечно. Не хочешь, чтобы нас вместе видели, да? Ай-яй-яй-яй-яй, как тебе не стыдно? Я тебя люблю, ты такие вещи говоришь. Иди сюда, я тебя прощу, иди сюда. Ай, Саоли, молодец. Иди. Слушай, молодец. А правда в Баку нефть по улицам сейчас, да? Нет, тяни-тяни-тяни, нефть охраняет. Баку красивый, вокруг чистый, сады, Баку 20, нет, 30 раз больше вашего города. Не надо. Что ты? Ты меня боишься? Ты меня боишься? Я мальчик, тяни-тяни, я мальчик, куля листовки, я мальчик. Иди, ты хороший, девская, иди сюда, иди ко мне, вот молодец, вот молодец. Ой, сам. Пусти, ну пусти, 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 я говорю. Прахмара, тофин, дальше, прахмара, прахмара. Проклятый жизнь, счастья нету, да? Нету, нет! А да, 32 года, раз так можно, один женщин не видит. Люди армии находят, туда-сюда гуляют. Я 100 километров дальше от дома попал, кого-то любит, тоже толкай. Бьет, Ну что ты хнычешь? Ну, я тебя тоже люблю. Серьезно? Да. Я люблю, да? Конечно. Я говорю, Can ay bala, can ay kızım, yetim canım, anon kurban, ay bala! Bunun ahırı ne olacaktır, ay başta dönüm! Bu rüsvaçılığı kim götürer, kim? Sakit ol, ben sıra Hadi, atansak olsaydı! Ne diye o köpeği oğlu, o köpeği oğlu! Bizim başımıza boynu açabilmezdi! Ne olur? Ne olur yine? Sizden soracağım, ne olur? Tofik kaydı. Yaxşı, bəs sizə nə olub? Hələ soruşursan da, özünə arvad getirin, motuskə! O bedbaxt yetimi də biyabır eləyib! Axı, mən sənə nə üçün qulaq asım, nə üçün?
O solmazın taydu, avara oğlamara! Bir bunun dostuna bak! İndi de göre ona ne cevap vereceksen! Cemaatin üstüne nece bakacak? Yok, olabilmez! Oldu olmadı beledi! Keyfine bak! Mene diyen lazımdır ki, ay kiş! O cür eblehe de kız vermiyorlar! Ancak senin kimi ahmak adamın aklına gelirdi böyle şey! İndi cezandı çek! Yakşı! Solmaz anı! Gönderdim şahhanası yine! Bu işe encem çekenecen orada kalsın! Yazık kız! Ne yazık! Sevinir! Hiç bilirsen nece sevinir! İndi başa düşürsen ne oyun getirmişsen onun başına? Mecbur elemiştim onu! Bəsdi! Daha bu söz söhbətin mənası yoktu! Daha gecdi! Ana! Çık yan otağa! Yaxşı! De görək ne demek istiyorsan! Sen işinde ol! Korkma, bir şey fikirleşip taparıq! Onunla mütləq danışmak lazımdır! Ne danışacaksan he? Həmişe namustan, kişilikten dən vururdun ki! Bəs indi ne oldu sənə? Mən bilirəm ne edirəm, sən mənə mağaza oxuma girən! Ne lazım değil Erik! Bir de şeye burnu sokma! Yaxşısı budur, get derslerle məşğul ol! Bu benim öz işimdir! Hara gidiyorsun ayoğlu, beni bedbaht elim ay bana! Korkma ama, oraya gitmirəm, ayrı işim var! Ahmalıq eləmə ha Murad, amma ne əclaf adam çıxdı! Mən ölüm Murad, birden xatazat çıxarlarsan ha, eşittin? Bir belə yaxşılıq eləmsən ona! Bu da əvəzi, ehtiyatlı ol, zaman elədir ki, mən sənə heç bir kömək eləyə bilmərəm. Onun bunun sözünə baxma, ağıllı ol, bütün ailə sənin üstündədir. Yaxşı, arxayın ol, İbrahim dayı, sağ ol. Yaxşı. Buna oyunda getirdim mənim başıma. İndi bu mənim, bu da sən. De görək mən neyim? Bağışla məni Murad. Günahkaram sənin yanında. Neyim? Özümlə heç nə eləyə bilmirəm. Marina deyir dur çıxa gəzək. Amma mən çıxa bilmirəm. Yer ayrılmır ki, girim yerə. Bilmirəm, elə bil yuxudan ayrılmışam. Bilirsən Murad, bu vaxta kimi yaşamışıq. Elə bilirik doğrudan insan kimi yaşamışıq. Amma yox, yaşadığımız hamısı boş günlər imiş. Həyat yanımızdan ötüb keçib, amma biz görməmişik.
İndi... Hazır işe İndi görürsen de Murat. Daha ne inemek olan. Değil olacağı çare yoktu da. Değilse ben gidenden sonra neyse olur be. Gözüme böyle bir terde girsen. Sonra mutlaka bana danışarsın, yakşı. Oldu. Nu, Mari ne diyorsun? Ben yemeyeceğim. Yüreğime değme Murat, yüreğime değme. Bilirsen Murat, sen gereği beni başa düşersen. Yakşı, sen de beni başa düşmeyenden sonra, biz kim düşecek ha? Ну, Марина, выпьем за нашу Мурада. Савал, Пусть Мурат. Простит меня Мурат, но я не пью. Слушай, Марина, стакан чай Мураду можно? Конечно, пожалуйста. Так, şimdi ben neyim? Sen ol benim yerimde. Ben hiç, içimden sabrına çağırakalım. Gede öldürür özünü. Bilirsen Murat, benim için en esası odur ki senin bana olan münasebetin. Sen ki beni başa düşürsen, demeli her şey aydındı. O ki kaldı sabiyi, şimdi ona da bir şey fikir ekip taparız da. Yakşı bes olmaz. Onu görmemişim. Anam der ki sevinirmiş. Sevinir de, elbet ki. Çünkü ben onu tayı dövürem, çünkü evvelden de o beni saymırdı. Düşün böyle dersen kızın dalayacağım. Onu rüsvayı elemeneceksin, dördür serasar seni gözlerin o da öldü. Düzdü Murat, düzdü. Bağışla. Bir eser sakladım. Ne olur, niye içmir ki ha? Niye içmir? Murat, boş yaşadım şu. Yaş. Ben gerek yedim. Hiç bilmiyorum neyim. Bak başımı itirmişim. Bana bak Murat. Hele orada olanda aklıma bir fikir geldi. Sen gereği benim dersimi mutlak veresen. Ben ömrümde hiç razı olmaram ki. Bana göre sen adla söz gelsin. Ancak el elemeli ki Murat. Ne şiş yansın ne de kebap. Özün başa düşürsen de. Gel bir fendiş dedi Murat. Daha ele yerimden yortarsan ki öyle bilemeyim. Yazığım akı. Pardon? Ayağımdan. Ayağımdan vurarsan hiç zat olmaz. Murat canı. Özün yakçı işçisen. Kollektif diyancak dalında, he, nece de? Uzak başı bir il, il yarım verirler. Bir kere şartı verdiler, he? Bilmiyor olmaz da kardeşim. Sen de canım kurtarar, ben de rahat olarak, he, nece de? Bizden ayağa değme. Deger, nüş değme, ne var orada, ne var orada? Deger, cemaatin de ağzı yumlar, başa düştüğün, bir taş altta, bir taş üstte. Korkurum. Cemaat bile ki senden sözleşmiş. O da hardan bilecek, hardan bilecek? Beslemezler ki, nüş ayağına vurdun, akmaktı be imamı. He, sen o dakika başa düşecek. Görürsen de, neyin iyi? Değirim ayrı yolumuz yok değilse ki böyle. Yakşı dağı beni de vurup öldürmeyizsek ya. Elbette yok. Ama sen diyen de bir şeydi. Murat, belki sen bir şey fikir işe tapasın ha. Senin canın için 10 gündür baş sındırırım, aklıma bir şey gelmiş ki gelmiyor be. Bilirsen, korkuram cemaat başa düşüyor. Belki çıkıp gidesen buradan. Kızın yanında yaşamak ha? Ara, ne ahmak ahmak danışırsan. Kalabilseydim hele evvelden kalardım da. Ha? Benim burada ne ölümüm var? Başa düş Murat, başa düş. Ben senin de özümün de yakşılığını isteyeyim. Ben sen diyeni bacarabilmeyeceğim. Görürsen de, görürsen kardeşim, diyeyim başka yolumuz yok. Akam başa düşecek. Bura bak. Daha başka kulağımı yaparım yine. Bir defeli yine seni öldürmek isterim Esselam. Öldürmeyi istemiyorum. Ama cemaatin kabağında da tiyatro gösteren değilim. Ну куда же вы? А я вам чай приготовила. Bırak hala ey, Musumu söyleyene kimi bir defeli Mustafa diyene kurtarsın geçsin de. Ama yadında sakla ha! Sen de kardeşin de. Ben sizin için ne Sefer Ali'yem ne de Mehmet. Beni o dünyaya göndermek istenin gerek yetti başım olsun ha! Murat! Murat akmaklama Murat! Buna bakarım ben öyle bu bit koçit mine.
Kapıda 11. 10. Ara bu nedir? 11. 10. Ara sayıda 11. 10 da. Yiyir de, şadam diye bir yeşil pipe benimle. İki yeşil. Geldi, ye. Yala. Haftada üç defa çağırırlar. Ya onun yanına, ya bunun yanına. Deyirlər sən eləmsən. Soruşuram ha, ne üçün? Bir ha, sən onlardan xoşun gəlmirdi. Onun üçün də sən eləmsən. Sən öləsən, orada artırlar, burada artırlar. Ara yediyimi də burnundan tökürlər. Əşi onlar dinləsinlər, işləri elədir də. Bura bak, günahkar olmasın, səni tutmazlar. Deməli, sənin sözündən belə çıxır ki, harada bir dənə Loranını öldürsələr, la belə Amerikada. Hələ gəlin məni axtarsınlar. Avala, onların da başın böyüyü vardı. Elə döyürsən Allah. Bizim işimiz çəkmə tikməkdir, onlarınki də adam tutmaq. Hər kəs öz işini yaxşı bilir. Qorxma la, onlar lazım olan adamı tutmurlar. Nəşi tutmurlar? O da Mustafa deyir ki, canilərin 60%-ni tuturlar. Azdır? Mənim günahım nədir? Zarafat eləmək də olmaz. 15! Hələ dayanın, dalı var. Bəs adam günahını boynuna alanda nəzərə alırlar? Nə bilim? Yaxşı, mənə bax. Bəs ədalət budur ki ya, hər anasının əmcəyini kəsənin üstündə tutub adamı dama basırlar, nə danışsa hələ. Aha, bunda fil səbri var, mən ölüm. Bəs nə? Mən olsaydım elə dünən o əzlahın bağırsağlarını tökərdim yerə. Uşaqsa. Onlara qulaq asma, Murad. Tutaq ki, sən onu öldürdün. Bir şey deyəcək yəni. Bazı da bədbaxt edəcəksən, özü də. Darıxma, vaxt gələr, hər şey düzələr. Yaxşı yadımda dur, bir dəfə. Aha. Gəlir. Sözüm var sana! Sözüm var, özün geldi. Aa, kişi ol diyelim el sana! Bravo, hayasızlık eyleme de kardeşim! Ben sürene çağır! Cihangir, elinde bıçağı var, ehtiyatlı yok! Yakşı! Ana senle de lan buraya gel! Şta de hvaçı şansı var! Ana senle lan buraya gel! Kolega! Litva ya da lan, tırşı yemişi! Ya! Aa, gel abla sana! Ya, kolega! Şta de hvaçı! Şta de ben ne adam! Bravo, bura, bura, bura! Az yolundu! Rədd ol, elə bura qalmışsın, Muradın dəli qana batsın! Olmaz! Bıraxın! Vur! Vur beni! Yort! Öldür beni! Ne durmuşsan, kimi gözlersen, yort, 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 yort diyeyim!
Salam. Salam. Yoldaş Xəllov mənə dedi ki, səni onun yanına aparım. Bəlkə özün gedəsən. Yaxşı. İstəyirsən əvvəlcə bir evə dəy, çörəkdən zaddan ye. Anana da de ki, tez qayıdacaqsan, heç narahat olmasın. Yox, lazım deyil. Nə deyirəm? Özüm bil. Yaxşı, gedək. Gəlirəm da! Xarabanda bir gün oturacaqsan ya yox! Ay balam, məni kərlədim öldürmək!